بسم الله الرحمن الرحيم اللهم وفقني فيه لموافقة الأبرار وجنبني فيه مرافقة الأشرار وآوني فيه برحمتك إلى دار القرار بإلهيتك يا إله العالمين Ey Allahım, bu ayda məni yaxşı əməl sahibləri ilə birlikdə olmağa müvəffəq et. Bu ayda məni şər insanlarla dost olmaqdan çəkindir. Öz rəhmətinlə məni rahatlıq evində yerləşdir. Öz məbudluğuna xatir. Ey aləmlərin məbudu!